Türkiyədə silahlı insident baş verib. Bir nəfər ölüb, 10 nəfər yaralanıb. Hadisə Şanlıurfa'da şəhərlər arası avtovağzalda qeydə alınıb. Belə ki, avtobus terminalına gələn bir qrup şəxslə bilet satışı ilə məşğul olan şirkətin ofisində naməlum səbəbdən qarşıdurma baş verib. Oradakı polis əməkdaşı da davaya müdaxilə etmək istəyib. Qarşıdurma zamanı polis də daxil olmaqla ümumilikdə 11 nəfər yaralanıb. Hadisə yerinə polis əməkdaşları və təcili yardım cəlb edilib. Yaralılar ilkin tibbi yardımdan sonra şəhərin müxtəlif xəstəxanalarına çatdırılıb. Onlardan biri xəstəxanada dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.